Vatanım, vatanı sevmeyen insan olmaz, ayrılmalı, ayrılmalı. Vatanı sevmeyen insan olmaz, olsa da şahsa vicdan olmaz, ay ay dadi bey, ay ay aman ey. Sen beni köksümde çarpan ürek sev, ben senin köksümde küçük bir zerre. Bana kanat veren adı dürek sen, adına yazına vatan derim çöre, adına vatan derim ey ay tadı bey, ay ay derim Müəllimlə mən deyim ki, elə həm yaşıdıq. Lakin mən kənddə böyümüşəm, o şəhərdə böyüyübdü. Bu baxımdan ilk illər həyat fəaliyyətinə başlayana qədər bir-birimizi tanımamışıq. Lakin mən 69-cu ildə ali təhsil alıb təyinatla Ağdama gəlmişəm və həmin gündən Ağdam şəhərində müəllim işləmişəm. Murad müəllim son illər ki, Pioner evinin müdiri təyin olundu və hesab edirəm ki, bu ittifaq devrində əsasən bacarığına görə yox, bəzən başqa məhumlara görə adamları vəzifəyə seçirdilər. Ancaq Murad müəllimin o istedadına görə seçiləndə, mən sizə deyim ki, rayon partiya komitəsinə əhalinin də böyük hörmət artdı. Ona görə ki, baxdılar ki, düzgün yerində seçilmiş kadrdır. Bu baxımdan o Pioner evində işləyəndən sonra bizim məktəblərlə, mən işlədiyim şəxsən 8 nömrəli məktəblə, Ağdam şəhər 80 nömrəli orta məktəblə əlaqəsi oldu. Belə ki, hər an özü və işçiləri bizim məktəbə gəlirdilər, istedad seçirdilər. O vaxtı mən sinif rəhbəri olduğum sinifdən də Tacir Şahmalıoğlu, mən dərs dediyim sinifdə və sinif rəhbəri olduğum sinifdə oxuyurdu. Onunla daimi əlaqəsi vardı. Aygün Bayramova bizim şagirdimiz idi, əlaqə saxlayırdı. İnan ki, bəlkə də o uşaqlar o günlərin qədrini, o istedadlı, özlərin istedadlılığının qədrini bilə bilmirdilər. Çünki hələ kiçik yaşlarıdır. Üçüncü, dördüncü, beşinci sinifdə oxuyan vaxtlar idi. Amma o qədər qayğı keçdiyinə yanaşdı ki, o uşaqları o Qarabağ bülbüllərinə cəlb elədi. Və nəticədə özü də, ansamblda, nəinki rayonda, nəinki respublikada, ittifaq səviyyəsində, başqa dünya dövlətləri arasında böyük hörmətə malik oldu. Çoxunu bu göldə keçirmişəm. Bura mənim üçün çox əzizdir. Deməli, Ağdam işğalından sonra əsasən mənim günümün əsas vaxtları burada keçirilib. Qışı, yayı, deməli, qar yağıb başıma, nə vəziyyətə, mən yenə buradan səhər gəlib gecə getmişəm. Balıq tutdum bəli burada. Biz də balıq tutmamışam, yaxşı balıq tutmamışam. Deməli, rayonda məni bir balıqçı kimi tanıyırlar. Belə bir məsələ, bir yol mənim haqqımda bir məqalə verir. Lətfə xanım var bu Camaşı Yıldır qəzetində.
Məqalə hazırlanır, mənim şəkilim uşaq görür, qayıdır ki, ana bu balısı haqqında da siz yazırsınız, deyə bağlı, balısı dönür, bəstəkardır. Deyə bağlı, ana nə deyirsən, mən onu balı tutmuşam belə. Sonra deyir, mən inan, bunu başa saldım ki, bu bəstəkardır falan belə. Yəni, o haqda bir sual vermək istəyir. Sizin mahnılarınızı kimlər ifa edir? Mənim mahnımı çox müğənnilər ifa edir. Mirzə Babayev oxuyurdu mənim mahnımı. Sonra Flora Kərimi oxuyub mənim mahnımı. Qədir Üstamov oxuyurdu. Lalə Məmmədova, Oxtay Ağayev mahnımı. Teymur Əmirə oxuyub mənim mahnımı. Zöhr Abdullayev oxuyub, bəli. Sonmaqları Rəhmətli Müsəkkəsə mənim sözlərini yazdığım mahnını, Həsrətinləyə mahnısını oxuyubdu. Və İsmaillıdan da birbaşa getdiniz Bakıya. Bəli. Mənim də o getməm belə oldu ki, mən dostlarım çox müraciət elədi mənə ki, Murad sən İsmaildə qalmağın üçün. Qalmağın bizim üçün yaxşı deyil ona görə ki, bizim musiqimizə davam etdirmək lazımdır. Bizim Qarabağ bülbüllərini yenidən bərpa eləmək lazımdır. Çünki çətindir mənim üçün. Ona görə hərəsi bir rayona çıxıb getmişdim mənim üçün. Nədən adı çətindir. Kollektivi toplamaq çətindir. Çox çətindir. Deməli, məni əsasən şair Aqil Abbas məni dəvət elədi. Rəhmətin üstə Kəsəmənli. Mənim yaxın dostum var, Polkovnik Şahin Vətəliyev. Ki, Murad, gəl bura biz sənə nə lazımdır. Şərait yaradar, gəl bura kömək eləyəcək. Ansambl yığ bərpələr. Ansambl da mən də yığdım. Ansamblı bərpa elədim, yaxşı konsertlər, xeyrə konsertlər vermişik, yaxşı kollektiv yaratmışıq. 100-ə yaxın kollektivimizin üzvü var. İndi hazırlaşırıq xarici dövlətə getməyə, Türkiyə, İrana, Moskva, Leningrada, Pçapayız qalmışıq da, biz buz almışıq, gedəcəyik ora. Yaxşıdır kollektivimiz. Hansısa bir qəzetdə mən oxumuşdum, sizə sual vermişdilər ki, Qarabağ bülbülləri məhz Ağdamlılardan ibarət. Bəli, bəli, bəli. Belə açılamaq istəyirəm ki, bu düz söhbətdir, deyil. Ona görə ki, biz Ağdam bülbüllər deyil ansamblımızın adı. Ansamblın adı Qarabağ bülbüllərdir. Qarabağ bülbüllərində şualı da olar,